Ne olur ona bir şey söylemeyin. Öncelikle Hira ve Orhun'u artık bir aile olmasını bekliyoruz diyorsanız videomuzu beğenmeyi unutmayın sayımızı görelim. Yine heyecan dolu bir bölümü arkada bıraktık. Yeni bölümde Hira Ceyhun doktorun Orhun'a gerçekleri söylemesinden çok korkacak ve onunla konuşmak için hastaneye yanına gidecek. Otabir yanda isə Orxon olayları araşdırmaq üçün Ceyhun doktorun yanına gələcək və təsadüfən Xirava Ceyhunun konuşmasını üstünə görəcək. Təbii ki də bu suracda doktor və Xira şaşıracaqlar və Xira doktordan reçetə almaq istədiyini söyləyərək həmin oradan ayrılacaq. Xira evə dönəcək və Saxra ilə zaman keçirməyə başlayacaq. Tam o sırada Orhun gelecek ve Hiradan Sahrayı alacak ve o benim kızım diyecek. Peki arkadaşlar sizce doktor Orhun'a her şeyi anlatmış mı ya da resmi fragmanda gördüğümüz bu sahne Hiranın sadece hayal ürünü mü? Sizler neler düşünüyorsunuz? Düşüncelerinizi bizlerle paylaşmayı unutmayın.